Deməli, İblis əsəri 3-cü pərdənin təhlilinə başlayırıq Allahın izni ilə. Səhifəsi kitab yanında olanlar varmı? Səhifəsini deyərdiz? Bir dəqiqə, burada olacaq əslində. Böyük pərdədir, böyük hissədir. Burada diqqət olunmalı məqamlar çoxdur. Onlara xüsusi diqqət yetirmək lazımdır. Ona görə də aha, tapdım. Vaxt itirmədən başlayaq. Deməli, Səhra, buyur mikrofonu aç. Bəli. Hadisələr harda başlayır, harda cərəyan edir? Aha, İxtiyar Şeyxin gülbəsində baş Kim verir. idi bu ixtiyar şeyx, onu da bir xatırlayaq. Kim? Arifin nə olurdu? Xavərin nə idi? Xavərin atası. Hə, atası. Burada babası deyə yazılır. Yəqin ki, türklərdə baba, bizdə ata o mənada gələ bilər. Hə, yaxşı. Bəli, demək İxtiyar şeyxin qülbəsində, yəni evində baş verir. Bəli, bu zaman, Xavərlə kimin dialoqu olur? Onlar nə danışırlar? Xavərlə Yaralı zabitin dialoqu olur. Aha, Xavər yaradana mərhəmətli olduğunu və yaralı zabitin yaralarının sağaldığını deyir. bəli. Yaralı zabit də deyir ki, yaralarım sağalsa da, mənim düşüncələrim məni, nə edir? Mən düşündükcə kədərim artır. Bəli, Sonra sən mənə, xidmət etməkdən deyir, Arifdən uzaq qaldın. bəli. Və Eee, deyir s ki, üzr istəyirəm, deyir mən deyir ailəmi, yurdumu yadıma saldıqca deyir, mənim deyir yuxularım da deyir, istirahətim də sarsılır. Yəni yuxu da, istirahət də olmur mənə. Deməli bu yurdunu yadına saldıqda, ailəsini yadına saldığı zaman yuxusu qaçır bunun, düzdürmü? Bunu da deyə bilərik yaralı zabit Bəli. üçün. Aha. Xavər də deyir ki, sən yəni Arifi məndən sən ayırmadın. Hı hı. Arifi Hə, məndən, bir dəqiqə kim? orda Tale ayırdı. bir ötürülən məqam var. Nə idi? Orda mən indi sənə çaşdırdım, bəlkə sənin sözünü kəsdim, ona görə fikrin qarışmış ola bilər. Burda hətta yaralı zabit qeyd eləyir ki, məndə deyir, sənin də dərdin məndə deyir bir iz buraxıbdır. Çünki deyir, sən deyir, məni sağaldaraq deyir, öz Arifindən uzaq düşmüsən. Yəni Hımm. aqibət düşdün Arifdən uzaq, yəni Arifdən uzaq düşdün deyir. Hə, onu da sən deyən hiss eləyəcək. Buyur, yenidən təkrar elə. Hə, Xavər də deyir ki, sən deyir sən olmadın bizə mane, sən ayırmadın Arifi məndən. Hı hı. Arifi məndən Tale ayırdığını deyir Bəli. və bu arada 2 dənə zabit gəlir. Onlar salamlaşırlar. Bir dənə ora Eee, keçməzdən əvvəl bir dənə məqam deyim. Yəni hər şeyi dedim bura, nöqtəsi vergülünə qədər əla. Bax, deməli burda, yaralı zabit özünü günahkar tuturdu Arifin Xavərdən ayrı düşməyinə. Yəni deyir, mən oldum səbəbkar, mənim yaralarımı sağaltdın və aqibət səni Arifdən uzaq saldı. Amma əksinə Xavər günahını da görürdü, taledə. Yəni deyir, bəli. tale ayırdı. Deməli, bax bunu ümumiləşdiririk. Yaralı zabit özündə bu məsələdə günahkar özünü bilir. Xavər isə inkar edir, deyir sən günahkar deyilsən, günahkar nədir? Taledir. Aha, indi davam elə. Aha, bu arada 2 dənə zabit içəri girir. Hı hı. Onlar salamlaşırlar. Bəli, 2-ci zabit su istəyir. İxtiyar bəli, Şeyx ona su verir. bəli. Sonra kim, 1-ci zabit deyir ki, yaralı zabitin kim olduğunu soruşur. O da İxtiyar da deyir ki, bir əsirdir, sizin kimi zabitdir. Yox, bir dəqiqə tələsmə ora. Ona qədər bəzi üzr istəyirəm, bəzi məqamlar var. Deməli, bax burada, deməli yadda saxlayırıq. Suyu istəyən 2-ci zabitdir, burasını dedin və suyu da ona töküb təqdim edən, ixtiyar qocadır. Bu öz yerində. Və orda suyu tərtiyi var deyir, əlbəttə deyir, su vardır, xeyli də sərindir deyir. Buyurun deyir, için deyir, rahatlayın deyir. Deyir, bu tavan deyir, burada 1-ci zabitin dialoqu başlayır. Bax, indi bir də burada 1-ci zabit ortaya daxil olur. Deyir, çox istidir deyir, tavansız qalmış. Yəni tavan qalmamaq, yəni tavan qalmamaq burada tavan güc mənasında. Yəni gücümüz, qüvvətimiz qalmayıbdı deyir. Ordudan deyir ayrıldıq və susadıq. Deməli, bunlar ordudan ayrı düşüblər. Yəni o ayrılıb ordudan fəna susadıqdır. Yəni ordudan ayrıldıq və susadıq. Yəni su ehtiyacları var idi. Bu zaman, alnının tərini silir. Bu da 2-ci zabitə hansı su töküb vermişdi axı Hı hı. burda. İndi burda töküb yenidən buna su vermək istəyəndə 1-ci zabit deyir ki
Ondan sonra 2-ci zabit deyir ki, dur deyir, xahiş edirəm deyir. Bax deməli suyu hələ burda tökülür verir ha. Hələ töküb elə bir belə deyim də, suyu töküb təqdim edəndən sonra 1-ci zabit danışmır. 1-ci zabiti danışır, deyir tavanımız, üstümüz qalmamışdır, susamışıq, oradan ayrı düşmüşük. Bunu deyəndən sonra suyu doldurur həmin o ixtiyar qoca və suyu təqdim edir kimə? 2-ci zabitə. Və bu zaman 2-ci zabit deyir zəhmət etməyin deyir. Sanki onun qabağına alıb özü tökmək istəyirmiş kimi də belə. Bundan Hı hı. sonra Eee, sən deyən hissə gəlir. 1-ci zabit soruşur. Bax 2-ci zabit yox, ha, 1-ci zabit soruşur. Kimdir deyir bu. Hə, buyur indi Hı o hı. məsələləri dinlə. Mən 1-ci zabit sadəcə soruş olaraq nöqtə vergülünə qədər demək istəyirəm ki, təhlil deyil. Sözbəsöz baxaq ona görə. Aha, buyur. oldu mənim. Hı hı. 2 kim? 1-ci zabit soruşur ki, bu yaralı zabit kimdir? Bəli. İxtiyardan soruşur. İxtiyar da cavab verirdi ki, ordudan aralı bir yaralı zabitdir. Xavər də burdan deyir ki, kimsəsi yoxdur deyir. Sonra 2-ci zabit soruşur ki, rusdur ya da o nədir? Rehettan. Hə, Yox, Lehistanlıdırmı? soruşmur, sual vermir. Deyir, təxmin edir. Deyir, bu Lehistanlıdır ya yaxud da rusdur. İndi burada oxşarlıq deyəcəm sizə. Bunu qeyd edin. Xahiş edirəm. Bax, mən hansı oxşarlığı deyirəmsə, nəyi qeyd eləyirəmsə, onu belə lovğalanmaq kimi olmasın. Vallah hamısı test cavabıdır. Həqiqətən mənim dediklərimin əksəriyyəti. Yəni, nöqtə-bə-nöqtə bu oxşarlığı qeyd edin. Bax, Vasif yaralı zabiti gətirmişdi, düzdürmü? 1-ci Hı pərdədə. hı. Bu yaralı zabiti gətirəndə orda, Arif təxmin yürüdür bu zabit haqqında. Nə deyir? Deyir ya yaralıdır, ya da deyir, əsirdir. 2 təxmin yürüdür, düzdürmü? Bəli. Burada da 2-ci zabit həmin yaralı zabit haqqında təxmin yürüdür. Sual vermir. Sual vermir. Deyir, Birləhistanlıdır və yaxud da ki, rusdur. Bax, deməli düşə bilər. 2-ci zabit haqqında fikir yürüdən, təxmin yürüdən desək daha doğru olar. Kimlər olubdur? Daha doğrusu yaralı zabit haqqında təxmin yürüdən kimlər olubdur? 2-ci zabit ilə Arif olubdur. Kim 1-ci yürüdübdür? Arif. Nə yürüdübdür? O təxmin edirdi ki, o ya yaralıdır, ya da əsirdir. 2-ci zabit üzr istəyirəm. 2-ci zabit nə təxmin eləyir? O təxmin edir ki, ya Lehistanlıdır, ya da ki, rusdur. Burası aydındırmı? Eee Bəli. Əla, oldu Səhra, çox sağ ol bu hissələrə görə, əla. Təşəkkür. Zümrüd xanım, səsinizi açın zəhmət olmasa. Əla. Bəli, bəli. Buyurun, indi Arını davam eləyin zəhmət olmasa. Bu zaman orda 1-ci zabit nə deyir? Bəlkə də deyir, bu bir cəsusdur, yəni xain ola bilər, cəsus ola bilər, düzdürmü? Deməli, bax 1-ci zabit onun cəsus olduğunu düşünür. 2-ci zabit onun Lehistanlı və yaxud da rus olduğunu düşünür. 3-cü pərdəyə aiddir bunlar. 1-ci pərdədə isə Arif onun ya əsir, ya da ki, deməli, qaçaq olduğunu düşünür. Ya əsir, ya qaçaq olduğunu düşünür. Aha, indi 1-ci zabit bunun cəsus olduğunu düşündü. Sonra nə baş verir? Yaralı zabit nə deyir özünü müdafiə məqsədi ilə? Səsim sizə gəlirdimi Zümrüd xanım? Bəli, bəli. Hə. İstəyirsinizsə Səhra danışsın, qulaq asın, istədiyiniz məqam olsa deyərsiniz, olarmı? Bəli. Yəni danışmasanız belə xahiş edirəm, qeyd dəftəriniz olsun. Həmişə deyirəm, ədəbiyyatı konspektsiz təsəvvür etmək olmaz. Çünki ədəbiyyatda özünüzün təhlil bacarığı olmalıdır, özünüz təhlil çıxarmalısınız, özünüz oxşarlıq çıxarmalısınız, ardıcıllığı tapmalısınız. Yəni bu kitablarda verilən təhlillər, standartdır. Yəni ona arxalanıb, o təhlillərə arxalanıb gedib ədəbiyyatda, nə bilim, mənə vallah qeyri-adi gəlir. Konspektiniz olmalıdır, konspekt tutmalısınız. Ən azından, yəni yadınızda qalmırsa tutun, çalışın tutun. Lap imkan yoxdur, vaxt çox gedir, yaddaşınızda həkk eləyin. Nə eləyirsiniz, eləyin, amma bu işə, yəni bu oxşarlıqları qeyd edin, yadınızda qalsın. Ən gözəli də konspekt tutmaqdır. Hə, Səhra ardınca biraz mən danışım qızım, sən yoruldun, danış, sənə davam edəcəm yenə. Zümrüd xanım, siz də diqqətlə qulaq asın əzizim. Hə, deməli, burda deyir ki, deməli, yaralı zabit deyir ki, bağışlayın deyir, mən deyir, nə rusam, nə lehiməm, nə də ki, casusam. Deməli, bax deyir, nə rus olmadığını, nə lehim olmadığını, nə də casus olmadığını deyir.
Mən deyir müsəlmanam və qazanlı bir türkəm. Aha, deməli bu Rus ordusunda xidmət edən zabit, əsgər olsa belə, əslən nədir bu? Türkdür. Deyirəm mən Rusam, nə də deyir başqa lehiməm, nə casusam deyir. Mən deyir müsəlmanam və Kazan türklərindəndir. Yəni milliyyətinin kökünə qədər haralı olduğunu deyir. Bəncə deyir bir ya həyat yaxud ölüm. Yəni bu ifadə də orada verir. Bu zaman birinci zabit danışır yenə. Deyir ki, bax burada birinci və ikinci zabitin dialoqlarına xüsusi fikir verin. Kim hansını deyir bilin. Bax deməli Lehistanlı Rus adlandırılan ikinci zabit oldu. Bunu casus adlandıran birinci zabit oldu. Bu kimdir deyə qocadan soruşan kim idi? Hə, kim idi qocadan bunun kim olduğunu soruşan Səhra? Orada belə deyir, mənə bax deyir, ixtiyar deyir, bu deyir, zabit kimdir, şu zabit kim deyirdi? Birinci deyirdi, ikinci zabitlərdən. İkinci. Bəli, birinci deyir, bəli, birinci deyir. Yenə birinci danışır. Və bu zaman birinci deyir ki, başqa millətdən olsaydın deyir, əgər sən, yenə deyir, səni bağışlamaq olardı. Ah, azğın, hətta ona azğın deyir burada. Türk olub deyir, türkə atəş açmaq deyir, nə üçündür deyir və sən deyir, yəni cəzan deyir, ancaq deyir ölümdür, sən ölümə layiqsən. Demək deyir ki, yəni sən əgər başqa millətdən olsaydın, səni bağışlamaq olardı, amma sən türk olub türkə əl açmısan, silah açmısan, sənin cəzan nədir? Ölümdür. Bu zaman Xavər daxil olur. Xavər deyir ki, təlaş və həyəcan içində deyir ki, bağışlayın deyir. O deyir, suçlu bir insan, sizin dediyiniz kimi günahkar bir insan deyil. Bu zaman İxtiyar qoca da söhbətə daxil olur. Deyir, xeyr evladım, belə əsəbi olmayın. Onun qəlbi tam başqadır yəni. Niyyəti tam başqadır. Bu zaman yaralı zabit danışır, acı qəhqəhələrlə. Burada remark olaraq bu hissə verilir. Acı qəhqəhələrlə. Nə deyir, maraqlıdır deyir. Balacalıqdan deyir, mən yaşayıram millətim üçün, zəfərlər üçün deyir, darıxıram deyir. Amma deyir, taleyə deyir, bir bax deyir. Mənim deyir, asılmağım üçün fikirləşir deyir. İndi deyir, siz ki, hökm edirsiniz, mən deyir, sizə deyir, zəhmət vermək istəmirəm deyir. Özü başlayır, tez oldu. Hardan çıxarır? Tapanca çıxarır. Nədən çıxarır? Cibindən çıxarır və özünü nişan alır. Bu zaman kim daxil olur? Ah, aman deyərək Xavər daxil olur. Bəs kimdir onu biləyindən tutub özünü öldürməyinə mane olan? Bu artıq ikinci zabitdir. İkinci zabit ona icazə vermir. Bu zaman İxtiyar deyir ki, ah deyir, çılğın, bütün deyir, cahan çılğındır deyir. Bu günün arxasında deyir, yoxdurmu deyir, sabah deyir. Yəni bunun sabahı da var da deyir, niyə görə çılğınlıq edirsən? Yəni nəyə lazımdır da bu öldürmək özünü? Bu zaman bir ərəb zabiti daxil olur. O qəhqəhələrlə gülərək içəri daxil olur. Bu zaman birinci zabit deyir ki, nə xəbər var deyir, yoxsa deyir fəth zəfəri var. Bunlar düşünür ki, bu zabit yəqin ki, gəlibdir fəth olunubdur da ərazilər, qalibiyyətin müjdəsini verəcək. Belə güman edirlər. Bu zaman ərəb zabiti deyir ki, bitdi, bitdi deyir səfərbərlik, bitdi deyir qəhrəmanlıq da bitdi, əsgərlik də qurtardı deyir. Rahatlığın zamanı bizə gəldi, çatdı. Çünki deyir, ordu öz ölkəmizə qayıdır və müharibənin dayandığını deyir. Nə üçün deyir sən bunu anlatdın deyir, dedin deyir. Ah canavar. Bax burada birinci zabit də bunu canavar adlandırır. Bu belə deyəndə, demək birinci zabit bayaq yaralı zabiti azğını adlandırmışdı. Yenə burada birinci zabit ərəb zabitini nə deyə adlandırır? Canavar deyə adlandırır. Deyir Bolqarlar bu zaman ərəb zabiti danışır. Deyir Bolqarlar deyir açıbdılar deyir hüdudları. İngilislər deyir İstanbula dolubdu. Bu zaman bu belə deyir. Demək burada əslində qələbənin yox, məğlubiyyətin xəbərini gətirir. Sadəcə zabitin burada sevinməyi İngilis əsgərlər bax testə düşübdür. Bu var. Harda var? Səhv etmirəmsə ya Elton Abşovun kitabından idi. Bilmirəm, bu yaxın günlərdə mən bu test mənim qabağıma çıxmışdı. Hansı nəşrdə, hansı kitabda idi bilmirəm. Sual var idi orada. Ümumi idi, sınaq tipli idi deyir. İblis əsərində deyir, ərəb zabitinin sevinməyinə səbəb İngilislərin İstanbula ingilislərin dolmasıdır. Siz də buna görəmi sevinmişdi? Xeyr, səhvdir. Sevinməyinin səbəbi əvvəldə verildi. Müharibə bitdi, səfərbərlik bitdi, artıq rahat gün görəcək. Yəni müharibənin qurtarmağının rahatlığa çıxmaqlarına sevinirdi əslində ərəb zabit. Əlbəttə ki, bunu bu zabitlər yaxşı qarşılamır. Onlar eşidəndə ki, İstanbula dolubdur ingilis əsgərləri, dəhşətə gəlirlər.
bəxsidir, xaindir, alçaqdır, sus. Burada yaralı zabit deyir ha bunu. Onu xain, alçaq adlandıranda yaralı zabitdir. Birinci zabit bunu canavar adlandırırdı. Digəri isə alçaq və rus adlandırır onu. Bu zaman ərəb zabiti gülür və istehzanla deyir ki, mən deyir, susdum deyir, yaxşı deyir, susuram deyir. Deyir, sən deyir, onu bayquş adlandırır burada birinci zabit. Bu hərif deyir, bayquşdur, yəni bu bayquşdur deyir. İkinci zabit isə deyir, mən deyir, düşünürəm ki, bu sərxoşdur. Yəni bunu bu cür hərəkət etməni ya bayquşluğa, ya da sərxoşluğa yozurlar. Bayquşluğa yozan birinci zabitdir, sərxoşluğa yozan ikinci zabitdir. Buna da fikir verin. Bu zaman yağlı zabit əsəbləşir. Cismi, ruhu, qəlbi ərəbdir deyir bunun deyir. Həm də deyir, bu hala deyir, səbəbə deyir, bu səbəbə deyir, çox xoşhaldır. Yəni bu hala xoşhal olubdur deyir bu. Yox deyir, o nə deyir, sərxoşdur deyir, inanma deyir. Bu zaman yağlı zabit deyir ki, yəni onun sərxoşluğuna inanmayın deyir. Yəni deyir, bu nə deyir, sərxoş deyil. Sadəcə qanı, ruhu, qəlbi nədir? Ərəbdir deyir. Bu zaman ərəb ah deyə bağırır. Buna səbəb o idi ki, bu zaman qibləgahından yaralı zabit qibləgahından ərəb zabitini nişan alır və onu ordaca öldürür. Və dərhal sol əli ilə yarasını tutur burada, sağ əlindən də cibindən tapança çıxarıb qarşı qoymaq istəyəndə qalib gələ bilmir. Deməli, burada nişan alır yaralı zabit. Bunu nişan alır, ərəb zabiti öldürür, amma özündə yarası var idi. Silahı deyir, hiddətlə deyir, bir tərəfə atır və izdırablar içərisində tərki həyat edir. Yəni ərəb zabiti kimi öldürdü burada? Yaralı zabiti öldürdü, düzdürmü? Bu hissəyə qədər sözünüz, sualınız varmı uşaqlar? Yoxmu? Yoxdur. İndi buyur Səhra. Davam elə. Yara, yaralı, yaralı zabit ərəb zabiti vurur. Aha. Sonra ixtiyar deyir ki, sən nə elədin? Sonra o da deyir ki, nə? Bayquşun ağzını susturdum. Mhm. Sonra kim? Birinci zabit də buna sevinir. Deyir ki, ona layiqdir. Sonra ikinci zabit də buna sevinir. Sonra Üzərinə yaralı deyir, zabit orada ikinci zabitin nitqi daha geniş idi. Onsa deyir, hərbdən, müharibədən yorulmuşdu deyir. Bir qədər deyir, rahat eləmək istəyirdi və yaralı zabit onu əbədi rahatlığa qovuşdurdu da, yəni bu cür yozur. Aha, sonra yaralı zabit nə deyir? yaralı zabit deyir ki, durmayaq burada, gedək deyir. Kim nədən? Nə idi? Mən indi deyir ölmək istəyərkən yaşamaq istərəm deyir. Aha. Deyir, əgər deyir, bu xəbər deyir, düzdürsə deyir, fərz edirəm ki, deyir, əgər deyir, bu xəbər düzdürsə deyir, biz deyir, bu əzmdən, yəni bu mübarizədən dönməməliyik. Əslində bunlar çox pis olmuşlar. Eşidəndə ki, bu ərəblər qaçdılar, öz yurtlarına qayıdıbdılar, pis olmuşdular. Bəli. Sonra birinci zabit də deyir ki, Daha doğrusu üzr biz istəyirəm, yaşarıq. ərəblərin qayıtmağı yox, İstanbula ingilis əsgərlərinin dolmağına. Axı bu məğlubiyyət deməkdir əslində türklərin məğlubiyyəti idi də, əgər ingilislər gəlib dolublarsa, deməli İstanbulu istila ediblər. İstanbul işğal altındadır. İndi buna pis olurlar. O səbəbdən də ərəb zabiti öldürmüşdülər yəni. Aha, nə deyir? Buyur, danış. Bəli. Birinci zabit deyir ki, biz yaşarsaq deyir, millətimiz yaşayacaq Mhm. və bundan sonra marş eşidilir. Bəli, bax bu marş lirik ridətdir. Bax ay uşaqlar, sual oluna bilər, lirik ridət nədir? Nəzəriyyədən bilirsiniz ki, lirik ridət haşiyə deməkdir, düzdür? Əsərin məzmunundan kənara çıxmalar, haşiyələrdir. Bax, nağıllarda, daha doğrusu dastanlarda verilən nəzm nümunələri. Ondan sonra nağıllarda verilən Qaravəli Pişirov. Ondan sonra bu romanlarda verilən şeir nümunə. Məsələn, Xurşud Banında deyirəm bunu həmişə. Daşdəmirənin dilindən verilən Araz axar lili ilə, dəstə-dəstə gül ilə. Bax o hissə. Ondan sonra orada Natavanın dilindən verilən qəzəl, Bəyimin dilindən verilən qəzəl. Daha sonra digər əsərlərdə olan hissələr. Bax bunların hamısı lirik ridətdir. Məsələn, bu əsərdə əvvəldə Kisən pərdədən rəqqasələr İbn Yəminin məclisində şərqi söyləmişdilər, düzdürmü? Bax o şərqi də lirik ridət nümunəsi hesab olunur. Burada da bu marş hissəsi.
Bu da lirik licətdir. Testdə düşmüşdür ki, İblis əsərində lirik licət nümunələri varmı? Deyirsiz, var. Bu marşı misal göstərə bilərsiniz, oradakı şərqini misal göstərə bilərsiniz, bu şəkildə. Hətta Vaqifdə də var məsələn. Vaqifdə kim idi Rustavellidən şeir oxuyan? Tamara idi. Rustavellidən şeir oxumuşdu. Hətta orada Elxan onu Nizami ilə müqayisə eləmişdi. Demişdi, bizim də Nizami ikimiz oxuyub. Və bunlar, bu hissələrə xüsusi önəm vermək lazımdır. Yəni bunların hər biri lirik hüccət nümunələridir. Buyur, davam elə indi Səhra, buyur. Aha, ikinci zabit də deyir gedək. Hı Yaral hı. zabit də deyir ki, gedək haqqa doğru. Onlar gedirlər. Sonra ixtiyar yoldan keçən birinə deyir ki, kömək elə. Sonra xavər də deyir ki, mənasız yerə bir zavallı öldü deyir. Hı hı. Sonra ixtiyar da deyir ki, heç kimdə vicdan, mərhəmət yoxdur deyir. İnsanlar insanlığı unudub. Aha. Sonra xavər də deyir ki, hər kəs iblisə uyub və yer üzü qana boyanıb. Bəli. O elə deyir. Deyir ki, yəni bütün deməli, bütün cahanın, deyilmi? O cür deyirdi də. İblisə Bəli. uymaq məsələsi qeyd olunur. Bəli. Bir Sonra bu zaman yaxşı, kimdir burada bir heçlə zavallı oldu qurban deyən? Kim idi bunu deyən? Bir heçlə zavallı oldu qurban, yəni xavər xavər deyir, bəli. Kimsə də mərhəmətin, vicdanın olmamalılığı və insanlığın tamamilə unudulduğunu kim deyir? ixtiyar. Aha, bura cənazəni götürürlər ortalıqdan. Xavər tək qalır artıq burada və deyir ki, bütün əhli aləm iblisə uyubdur, yer üzü cümlə sərsəmdir və qan içindədir. Aydındır, bəli. Buyur, sonrası ardını davam elə. Sonra kim? Ağsaqqal qiyafəsində iblis daxil olur qəhqəhə. O da deyir ki, insanın nəfsinə hər zaman iblis hakim olur deyir. Bu zamanda kim? Vasiflə Rəna gəlirlər. Bəli, vasifə Rəna gəlir. Aha. Rəna onlardan rəhm eləməsini istəyir, onları gizlətməsini istəyir. Yoxsa Deyir, eləmi? inayət eyləyin deyir, bir yığın deyir, fəlakət baş veribdir. Bu zaman Vasif deyir, qorxuya ehtiyac yoxdur deyir. Aman deyir, dayan deyir. Bu inadı deyir və bu məğrurluğu əldən burax deyir. Bax deyir, arkadaşın çocuqluğundan bir qurşuna oldu şimdi qurban. Hə, sizə burada kim nəzərdə tutur dayanır? Bilirsiniz onu? Bu ərəb zabitinmi? Yox. Bunun Vasifin yanında bir zabit var idi. Ya zabit yox, nə idi o? Kiçik zabit idi də, hə. Vasifin yanında olan, daima yanında olan. Düzdürmü? Bəli. O kiçik zabit artıq ölübdür. Bax, deməli, buranı necə əlaqələndirir? O ölübdür. Bundan sonraki səhnələrdə artıq o zabit yoxdur. Siz yəqin bildiniz mən hansı zabiti nəzərdə tuturam. İlk dəfə səhnəyə daxil olmuşdu. Əlin Vasiflə bir yerdə yaralı zabiti gətirmişdilər. Bəli. Bax, o zabitdən söhbət gedir. Hə, deyir ki, türk hər yerə dolur, Anadoluya, Turana çıxır, qalibiyyət var, sən niyə için, qəm-kədər etsin? Bax, o zabitdən söhbət gedir. Deməli, axı, bax, bu ərəb zabiti gətirdi, xəbər verdi ki, bunlara, ingilislər İstanbula doluşubdular. Yəni, İstanbul təhlükə altındadır, Türkiyə məğlubiyyətə düçardır. Əlbəttə, bunlar da türkdülər axı, bunlar mübarizə aparırlar düşmən tərəfə qarşı. İndi bunlar mübarizə aparanda bu mübarizənin içərisində Vasifin dostu olan həmin o kiçik zabit yoxdur artıq. Bax, Rəna onu deyir. Burada Rəna gəlir ki, inayət eləyin, mərhəmət eləyin, bir ton fəlakət baş verir də. Vasif daha belə, necə deyir, rahatdır, relaksdır, belə deyək. İndi cavanlar deyir, relaksdır. Hə, yəni rahatdır da. O deyir, qorxuya ehtiyac yoxdur, qorxma. Rəna deyir, ay bala, nə danışırsan deyir. Sənin deyir, dostun deyir, bir gülləyə deyir, qurban getdi deyir. Sən hansı rahatlıqdan danışırsan? Etirazını bildirir. Vasif nə deyir indi? Deyir ki, hər türlü qəzaya razı olduğunu deyir. Bəli. Heç bir şeydən qorxmadığını mı Hə, dilə deyir, gətirir? yəni başıma nə gəlir gəlsin, mən heç nədən qorxmuram. Qısaca belə deyir. Aha. Hı. Bu zaman Xavər də aha. Xavər də o xainin kim olduğunu soruşur. Hı -hı. Sonra Rəna deyir ki, heç nə soruşma, bizə ancaq yer ver. Bəli.
Sonra Xavər də deyir ki, Arifi nə qədər əlimdən alsan da, mən sənə köməyə hazıram deyir. Bəli. Həmişə bu Xavərə o qədər acıyıram mən. Bu əsərdə bir dənə yazdığım gələn obraz varsa mənim bu Xavərdir, həqiqətən yəni. Bəli. Ölümünə bir cür acıyıram. Gözü qarşısında, yəni açıq şəkildə göstərir də. Bunun yoldaşı da amma Rənaya sevdiyini üç-dörtlük boynuna almırsa da, yəni açıq hər şeyi görür. Yenə də bunun xislətində mərhəmət var. Görürsən nə deyir? Deyir sən deyir mənim Arifə əlimdən alsan da belə deyir, mən deyir sənə yer göstərməyə hazıram. Amma yəni burada günahkar da Rəna deyir. Çünki Rəna, Arif Rənanı sevir. Artıq Rəna əhdi var idi. Kim bunun atasının xainini tapsaydı, onunla evlənəcəkdi, özünə ona qismət edəcəkdi. Amma Vasif idi bu əslində. Əsl Rənaya layiq olan bu əhdi peyman tərəfdən düşünsən. O qədər içinə xislət və pis çin-çudurət alır ki, Arifin. Yəni öz qardaşının ölümünə səbəb olur da. Heç sevmirəm bu Arif obrazını kim nə deyir desin, amma ən yazığım gələn burada, bu əsərdə bir yazığım gəlir bu Xavərə, həqiqətən. Çox iyi. Sonra Xavər onları gülbəyə daxil olurlar. Sonra Xavər onları daha içəri aparmaq istəyir, amma iblis icazə vermir. Hı hı. Sonra Rəna bir qapını açır. Bəli. Yox, nə idi? Xavər qapını açır, Rənayı ora deyir ki, orada gizlənsin. Yox, burada iblisdir. Hə, iblis. İblisdir. Deməli, bax burada Xavər deyir, yer göstərdi. O deyir, sən mənə Arifimi əlimdən aldınsa da, yəni sənə yer göstərməyə, kömək eləməyə hazıram. Qülübənin içinə daxil olurlar. Bu vaxt Xavərlə onlar içəri keçmək istəyəndə iblis qoymur. Bax, iblis buraxmaz deyə verildi kitabda. İblis bunları içəri qoymur. Deyir, dayan deyir, getmə deyir. O yerlər ki, şübhəlidir deyir. Hı. Və deyir, gəl deyir, onu o aparır. Qülbədəki həsiri bir tərəfə çəkir, orada balaca qapını qaldırır, Rənayı ora salır. Gir deyir, qızım deyir, bu yerdə saxlan, yəni bu yerdə gözlə deyir. Rəna da həmin yerə enir, iblis də qapağı burada bağlayır, üstünü yenidən həsirlə örtür, Vasifin qolundan tutub ormanı, yəni meşəni göstərir. Deyir ki, bu da deyir, geniş deyir, orman deyir. Bir tərəfə çəkilir, qeyb olan kimi Bəli. Arif fəssiz olaraq gəlir. Bax, demək Vasifi hara göndərir? Ormana Ormana göndərir. göndərir. Bəs keçən pərdə xatırlayırsınız, Rənanla Vasif gedəndə Arif Rəna soruşanda deyir, orada deyir, xurmalığa, Arifə xurmalığa göstərmişdi, oranı istiqamətləndirmişdi. Bax, bu ikinci pərdənin sonundaydı. Burdan biz görürük ki, deməli, bu iblis istəyir ki, bunları bir-birinə düşmən eləsin, vurdursun bu iki qardaş arasını. Bəs yaxşı, ədəbiyyatımızda iki qardaşı bir-birinə vurdurmağa həzz alan bir obrazımız var idi. Baxın görək kim idi? İki qardaşı. İki qardaşı ölümünü bir-birini öldürməsini istəyirdi. Həzz alırdı bundan. Elə bilmirdi o vaxta qədər ki, qardaşdılar. Sonra orada biri deyir, bunlar qardaşdır. Deyəndə lap yaxşı deyir, bu qan deyir, bu daha da deyir, bu mənə ləzzət verəcək. Kim idi sizdə? Hə, Vaqif dramındaydı, xatırlayırsınız? Hı hı. Qacar, Gürcü qardaşları vuruşdurur. Kim idi? Şarikondan kiçik Hə, Gürcü. bəli. Bax, yadınızda saxlayın. Bax, iblislə oxşarlıq ola bilər. Öz ədəbiyyatın dərinliyinə endikcə hər dəfə yeni bir şey öyrənirsiniz. Ədəbiyyat bir dünyadır. Bunun ucu bucağı yoxdur, həqiqətən. Hə, buyur, Bəli. qaldığımız yerdə davam eləyək. Aha, Arif gələndə Xavər ona da doğru qaçır. Hı hı. Sonra amma elə bil ürküb geri çəkilir. Sonra Arif də deyir ki, mənə bax deyir Xavər, sən mənə qaçarkən deyir mənim ağuşuma, niyə məndən ürküb qaçdın? Hı hı. Deyir ki, mən sənə sevdiyimdən qaçdım, amma sən məni sevmirsən, ona görə mən ürküb qaçdım deyir, səndən uzaqlaşdım. Sonra Arif Xavərdən üzr istəyir, əfv eləməsini istəyir. Burada bax, Xavərin dilindən söz var. Buna qaçmaq istəyir, birdən geri çəkilir Xavər. Bu deyir, niyə geri çəkilirsən də? Bu belə deyəndə, deyir, üçdüm və çəkildim. Yəni üçdüyünü, qorxduğunu deyir və burada deyir ki, layiq deyil deyir, həmaquş olmağa. Kim? Bax, sevilməyənlər. Yəni sevilməyənlər deyir, buna layiq deyillər deyir.
Aha. Sonra Arif də deyir ki, bəsdir, sərzənişlərdir, əhv elədi, qüsura baxma Xavər. Yəni belə. Ondan sonra Xavərin nitqi gəlir. Buyur. Aha, burada Xavər deyir ki, sən mən deyir, bir nigaha satdın deyir, məni unutub getdin. Sonra Arifə deyir ki, niyə sustun? Cavab denən deyir. Bax, burada Xavər deyir ki, mən deyir, sənə deyir, nə qədər deyir, pərəstiş edirdim sizə deyir. Artıq deyir, heyhat ki, təəssüflənir burada. Bir də deyir, keçmiş geri dönərmi deyir heç. Mən deyir, illərlə deyir, sənə ənis oldum. Yəni sənin yanında oldum. Fikrimlə, zikrimlə səni bəslədim. Kölgən kimi deyir, həmişə deyir, arxanca qaçdım deyir. Eşqinlə deyir, qanatlandım, uçdum deyir. Lakin deyir, mənə deyir, bir nigaha satdın deyir. Birdən-birə deyir, məni unutdun, atdın deyir. Niyə deyir, Arif deyir. Niyə susursan deyir, denən deyir. Bir söylə deyir, düşünmə deyir, dinə deyir. Niyə deyir məni bir nicahə satdın? Mən ki sənin arxanca gedirdim, sənin ənisin idim, səni bəsləyirdim, sənin arxanca daima kölgə olanda sən niyə mənə xilaf çıxdın? Yəni məni atdın, məni buraxdın. Arif nə deyir? Susmağın dürlü fəryad olduğunu deyir və öz mənliyinin bərbad olduğunu deyir. Sonra deyir ki, Xavər deyir, mən heç olmasa o ixtiyar düşünmədimmi deyir. Aha. Arif də deyir ki, mənim qəlbimi neydi? Yakma da, yəni məni yandırma deyir. Deyir, Hə. düzdür, o da deyir, sən deyir, heç mən deyir qırağa deyirsən, o qocaya deyir, o ixtiyar da olsa deyir, yəni onu belə düşünmədimmi heç olmasa deyir, dayan deyir, demə deyir, onsuz da deyir, ürəyimi yaxma deyir. Mən deyir, özünü intihara layiq bilir. Deməli, bax, Sonra intihar söhbəti. İntihara burada yaralı zabiti layiq görürdü, birinci, ikinci zabit. Burada isə Arifi öz-özünü intihara layiq görür. Bax, bunlara diqqət edin. Aha. Hı hı. Sonra Arif deyir ki, babana salam deyərsən ki, gəlmişdi, indi də getdi Hı deyir. -hı. Xavər də deyir ki, hara gedirsən? Arif də deyir ki, bir heçə doğru gedirəm. Sonra Heçə və məzara. Xa Bir heçliyə və məzara doğru getdiyini qeyd eləyir. Aha. Xavər də deyir ki, mənim Gülbəm də deyir, nəyə, məzara bənzəyir. Getmə deyir, babam indi gələr, xəbər verim deyir və gedir. Bu deyir, məzara gedirəm, heçliyə gedirəm. Burada deyir ki, yəni o heçliyi axtarırsansa, bu da deyir, mənim də bir bu qülbəm, yəni bu evimin özü bir məzarlıqdır. Bax, özünü burada məzarlığa bənzədir. Bir də ikinci pərdədə İbn Yəmin deyir ki, yaralı axtarırdın da. Bax, budur, bax, mən yaralıyam yəni. Biraz Hı hı. oxşar götürmək olar hardasa. Sən yaralı axtarırdın, orada Rəna narazılığını bildirəndə nikah mərasimi. Aha, buyur, ardı. Hı hı. Sonra Arif də, deyir ki, mən bu yerlərdən keçmək istəyərkən deyir, o məndən nə gözləyir? Sonra cibindəki, araq şüşəsini Hə də çıxardır. araq içkini çıxarır. Hı hı. İçkini çıxardır, içir. Deyir ki, sən heç olmasa mənim qəmmə, Aha. təsəlli ol Demək, deyir. şəraba belə müraciət, rakıya, yəni şəraba belə müraciət var burada. Aha. Mən deyirəm. Sonra Mhm. sonra onu axıra kimi içir. Sonra Mhm. ətrafını süzəndə bir dənə tapança görür. Onu, yerdən alır. Sonra onun nələrinə, tapancanın içində nə idi, onu alırdı. Tapanca içində olan o güllələrə də, qurşunlara da diqqətlə Güllələrə baxır. diqqət edir. Sonra bu Mhm. zaman iblis, gəlir. Bəli. İblis deyir ki, sən aşiqmisən? Yox, ııı, Bax, buralar burada alır. fikrim Bax, bura belə olur. Biraz burası qarışıqdır. Bax, deməli bu arağı içir. Son damlasına qədər içir, düzdürmü? Bunu Bəli. içəndən sonra hətta orada arağa müraciət edir ki, ay sən mənim qəmlərimin heç olmasa təsəllisi ol, mənə unutdur bu dərdi və tapança götürür yerdən. Və həmin tapançanı, deməli yerdən götürür, qurşunlarına diqqətlə baxır, yəni gülələrinə diqqətlə baxır. Bu halı kənardan iblis seyr edir, başlayır gülür, istehzalı qəhqəhələr çəkir. Bax, Arif burada silahı birbaşa Xavərə doğrultmur. Bax, buna diqqət eləyin. Birinci öz alnını nişan alır, özünü nişan alır.
Yaxşımı? Bax tezdə düşə Hı. bilər ki, silahı götürür və anında xavəri alır nişan. Yanlışdır. Birbaşa xavəri nişan almırdı. Kimi nişan alır ilk olaraq? Özünü nişan Özünü. alır. Aha. Arif dalğın və sinirli halda həmin alnına tutan vaxtı iblisi görür və başlayır iblis burada deyir ki, mənə bax deyir, nədir deyir bu hal deyir. Gözlərində deyir, sanki deyir dəhşət deyir parıldayır deyir. Sən deyir dayanma deyir, bu saxlı bir haldır. Həm zənn edirəm ki, həm də bir maraqlı haldır. Aşiqmisən deyir oğlum, aç deyir, denə deyir. Əlbəttə deyir, buna da bir vəsilə tapılar. Yəni vəsilə olaram, özünü insan göstər, mən sənə kömək olaram deyir, aç denə deyir dərdini. Mən də deyir, düzdür deyir, böyük bir kəramət olduğunu var deyir məndə. İblis deyir ki, bax demək iblis deyir ki, sən deyir əgər aşiqsənsə, bunu at mənə denə deyir. Mən sənə vəsilə olaram, yəni kömək duraram. Çünki və iblis burada özünə böyük kəramətin olduğunu qeyd edir. Belə deyəndə də Arif deyir ki, nə deyir indi orada Arif? Deyir ki, heç soruşma deyir, mənim çox dərdim olsa da, mənim dərdimi eşidən yoxdur. Hı hı. Bir nigara uydum deyir. Sonra onu bir ləhzədə əlimdən aldılar deyir. Hı hı. İblis də deyir ki, o nazlı qız deyir səni bu hala salıb. Sonra Arif də deyir, nə Arif deyirdi? burada iblisi pir adlandırır. Deyir, ey mürşidi pir. Deyəndə iblisə müraciət edir. Ey mürşidi pir deyir, inayət elə, yəni rəhm elə. Mənimlə sən də deyir, əylənmə, yəni mənimlə əylənmə də, lağa qoyma. Mənim deyir, çəkdiyim bu iztirabı yetməzmi deyir, bəsdir deyir, bu sözlərə nə hacət, yəni nəyə ehtiyac var deyir, onsuz da deyir, mənə deyir, bu çəkdiklərim bəsdir. Heyhat deyir, o mələk, o şeiri pəran, mümkün ki, ənisim ola əlam. Burada şeiri pərran dediyi Rənanı nəzərdə tutur. Deyir, mümkündürmü ki, o deyir, mənim ənisim olar, yəni mənim olar. Bu zaman iblis deyir ki, bir yana dayanan, bir yanda gözlə deyir, o pəriri amal deyir, bir gün parlayar. Qülbəyə daxil olur, həsri bir tərəfdən açır. Və Arif də bir kənarda gözləyir. Həsri açır deyəndə axı ora bayaq biz gördük də kimi gizləmişdi? Xavəri gizləmişdi, Arif, düzdürmü? Rənanı. Rəananı üzr istəyirəm, Rəananı gizləmişdi, bəli. Deyir, görəsən deyir, mən deyir, onu deyir, bir də deyir, görə bilərəmmi deyir, dayan deyir, getmə deyir. Bu zaman qapağı açır, başını qaldıran Rənaya, ah deyir, Nuri deyirəm, halı nə qədər qəmli və küskündür deyir. Bir şey yemək istəyirmi deyir könlü. Bunu deyən iblisdir. İblis deyir buna. Bu zaman Rəna su istəyir. Bax demək bu əsərdə su istəyən obrazlara diqqət yetirək. İlk burada suyu istəmişdir Rəna Abi. Xavərdən. Yox, hələ Aha. əvvəldə. Bax birinci pərdədə ilk su istəyir Rəna Xavərdən. O Xavər gətirir. Bizət hansı hissədə? Orada kitablara baxırdı. Deyir burada Molla Nəsrəddindən və Minbicidə nağılları var. Kitablar hardan Bəli. olubdu sənə deyir. Bax İbn Yəmini çıxandan sonra burada Rənadan iç su istəyən obraz Rəna Xavərdən istəyibdi. Daha sonra su istəyən obraz bayaqkı məsələ. Zabitlər su istəyibdi, düzdür? Hə, yox, Bəli. ondan da qabaq bir dənəsi var. Arif də su istəmişdi iblisdən. Arif də iblisdən su istəmişdi. Əvvəlcə nə vermişdi ona? Araq vermişdi. Xatırladınız o səhnəni? Bəli, Bax, bəli. orada var. Ondan sonra bəli, burada həmin zabit, hansı zabit istəyir orada suyu? İkinci zabit istəyir, İkinci. düzdürmü? İkinci Bəli. zabit suyu istəyir. Kim verir burada suyu? Qoca verir suyu. Və İxtiyar. burada da ixtiyar Rəna idi ki, kimdən su istəyirdi? İblisdən. Deməli, İblisdən. iblisdən su istəyən 2 obrazımız var. Biri Ariflə Arifdir, Rəna. biri Rənadır. Bax, belə sistemləşdirin aşağı beyninizdə bu cür. Bu zaman biraz su istədiyini deyir. Ondan sonra nə baş verir? İblis deyir ki, suyun olmadığını deyir və deyir, gizlən deyir, heç kim səni görməsin. Sonra, Əvvəl, yenə bir dəqiqə boş təstini alır, boş, təsti, yəni o su qabını da pekala deyir, yox deyir, təstidə heç su yoxmuş deyir, saxlan deyir, səni deyir, görməsinlər, baxaq deyir, görün nə oldu xəbər. Deməli, burada su istəyir, əvvəl yaxşı deyir, sonra baxır görür ki, o qabın içində su yoxdur da, deyir, saxlan deyir, gizlən deyir, yoxsa deyir, səni görməsinlər deyir, görək deyir, xəbərə nə oldu. Aha, bundan sonra qapağı endirir, həsri örtür və qülbədən çıxır. Bu zaman Arif Aha. daxil olur. Aha, nağıl. Arif Arif İblisin ayaqlarına qapanır. Deyir Hı ki, hı. sən Xızırmı, mələkmisən deyir. Mən bunu bilmək istəyirəm. Ay, sağ ol, bax. İblis də
Sözünü kəsdim, bir dənə deyim. Hissi-hissə gedirik də. Fikrin qarışmasın. Bax, burda Arif birinci pərdədə sən deyir, mənə deyir, lağa qoyma iblis demişdi. Sən də deyir, bir gün Hə, gələr. sən Ar yaxınlıqda. hə, sən də yəni bir gün gələr deyir, bu iblisə kölə olarsan deyir. Bəs yaxşı, iblis o mənim ən itaətkar köləmdir demişdi. Kimi nəzərdə tutmuşdu? Rənaya demişdi. Necə yəni İkin Arifin necə? yox, 2-ci pərdədə idi bu səhnə. 2-ci pərdədə Rənaya demişdi ki, iblis demişdi Rənaya ki, sən narahat olma, o mənim ən belə istəkli köləmdir də. Kimi nəzərdə tutub deyirdi onu? Kimi nəzərdə tuturdu orda iblis? İbn Yəmini nəzərdə tuturdu, İbn Yəmini əvvəldə, Hı hı. 2-ci pərdədə. İndi burada da, yəni nə demək, 1-ci pərdə əsər əvvəlində biz görürük də Arif iblisə uymur, rədd ol deyir, çıx get deyir. Bəli. Sən atəşsən deyir, atəşdə nur olmaz, sən mənə həqiqət verə bilməzsən, özün zülmətsən çünki, sən necə həqiqət verə bilərsən? Bu zaman orda iblis demişdi ki, o hissədə sən deyir, çox da belə lovğalama da, qısaca belə deyir. Belə Bax belə deyir, sən də bu qoca iblisin əlində kölə olarsan. Bax, həmin məqam gəlib çatdığı yerdir. Onun Hı hı. ayaqlarına düşür və onu Xızırmı, yoxsa mələkmisən deyirsən deyir. Mən deyir, sadəcə deyir, bunu bilmək istəyirəm. Bu zaman iblis nə deyir? İblis də deyir ki, indi bu sualın yeri olmadığını, Hə, hə. deyir ki, o sirri indi soruşma deyir. Bəli. Sonra Arif geri çəkilir. Hı hı. Sonra iblis uzaqlaşır. Bu sırada da Xavər gəlir. Arif də soruşur ki, gəldiyini soruşur. Xavər deyir, bəli gəlmişəm. Sonra Arif də deyir, nə xoş təsadüf. Deməli, Imm, burada iblis, burdan Arif biraz uzaqlaşır, iblisin getdiyinə əmin olandan sonra həsiri qaldırır. Deməli, yəqin ki, ehtimal olunur ki, bu görübdür iblisi orada qaldıranda Arifi. hə, bəli. Bəli, bu zaman Xavər daxil olur. "Gəldinmi?" deyir, deyir, "Əvət" deyir. Yəni, hə, gəldiyini təsdiqləyir Xavər burada. Ondan sonra nə olur? Sonra Xavər deyir, sən burda neyniyirsən? Hımm. O da deyir ki, burda deyir bir mücəvhər saxlanılıb. Mən könlüm onu tapmaq istəyir. Sonra Xavər də deyir ki, burda heç nə yoxdur. Eee, Arif də deyir ki, var deyir. Burda bir hür var. Sonra Və deyir, o deyir, zülmətdə yaşayır deyir. Bu məzarın içində bir hür var və o deyir, zülmətdə yaşayır. Rəna nəzərdə tutur da. bəli. Və deyir, onun qumral saçı deyir, sanki deyir, şeiri mənsurudur deyir. İnsan görəndə deyir, məşhur olur deyir. Bu zaman Xavər nə deyir? Hətta Xavər burda deyir, burada heç kim yoxdur deyəndə, hətta burada deyir ki, sənin deyir, söylədiklərinin hamısı müəmmalıdır. Yəni anlamaq olmur da sən nə demək istəyirsən. Burada heç kəs yoxdur. Onun qarşılığında Xavər deyir ki, yox, burada bir məzardır. Məzar içərisində bir hür var və o zülmət içindədir. Və onun qumral saçları şeiri mənsurdur və insan onu görəndə məşhur olur. Bundan sonra Xavər nə deyir? Xavər deyir ki, nə tez dəyişdi deyir halın. Bilmirəm ki, sənin xəyalın nədir? Hı hı. Arif də deyir ki, çıx get burdan. Xavər də deyir ki, sən getməlisən deyir bu evdən, mən deyil. Hı Ə, hı. Sonra amma deyir ki, getmə deyir, amma deyir onu unut. Hı hı. Eee, Arif də mümkün olmadığını deyir. Sonra, Xavər də deyir ki, səni buraxmayacam bura. Onu Imm, deyir, heç buraxmam əsla. ımm, Bu zaman deyir, əski inadın üzrədir. Sən yəni əski də, yəni köhnə inadın hələ də gedir deyir. Ah deyir, qəddar deyir. Bax burada artıq qəddar adlandırır. Xavər Arifi ah deyir, qəddar deyir, bir düşün deyir. Bu zaman Arif bağıraraq deyir, dəf ol. Bu zaman Xavər deyir ki, sərxoşmusan deyir, nədir deyir. Məhv etdiyin məni olmuyum deyir sənə əngəl. Yəni istəyirsənsə ki, sən burdan keçəsən, başda girəsən deyir, məni öldürəsən əslində. O elə demir, yəni sözdən elə çıxır da ki, mən sənə əngələmsə, bu deyir, gəl deyir, məni məhv elə. Bu zaman hı Arif də hı. hiddətli və nifrətli şəkildə dəf ol Onu deyir, rədd boğaraq ol deyir. Ax deyir, ədəbsiz alçaq, onu yenə ədəbsiz adlandırır, alçaq və qəddar adlandırır. Bax, Arifi ədəbsiz, alçaq və qəddar adlandıran kim idi? Arif, Xavər idi. Bu zaman, Arif sən dediyin hissə gəlir. Aha, onu boğazından tutur. Arif, Düzdürmü?
öldürür onu. Kimi? Hımm. Xavəri boğazından tutub öldürür. Sonra iblis bu alçaq yenə qəhqəhələrlə gəlir. Deyir ki, budur cavabın ancaq. Sonra Xavər ölür. Arif nəyi? Həsiri götürür, həsiri çıxar, ımm, Deməli, burda nəysə bu Xəvər dəhşətlər bu boğan anda da iblis orada qəhqəhə çəkib kənardan gülürdü və bu zaman əbədi bir Xavər, əbədi bir sükuta dalır, və Arif onun üstünü həsirlə örtür. Ufaq bir düşüncə və tərəddüddən sonra, bodrumun qapısını açır. Bu zaman Rəna heyrətindən başını qaldırır. Imm, Bu zaman Arif onun üstü həsrlə, yəni xalının bir növü də ondan örtür Xavərin üstünü. Xavərin üstünü kim örtür burda? Arif ımm, örtür və Arif. sonra bu qapıdan açır, Rənanı orada görür. Rəna başını qaldırır, deyir: "Sənsənmi Arif?" Onu əlindən tutub çıxarır. "Tezcə" deyir, "dayanma" deyir. Sonra cənazəyə baxır burada Rəna. Hardaydın?" deyə soruşur. Arif də səbirsiz şəkildə deyir ki, "Gəl" deyir, "gedək" deyir, "demə" deyir, "nə üçün" deyir. "Mən" deyir, "sən Cəlkədə sən atdın məni" deyir. Arif unutmaz səni əsla deyir. Gəl deyir, gedək İbn Yəmin gəlmədən çıxıb gedək deyir. Hərgiz deyir sən məni unutmusan, amma atmısan. Amma deyir gəl deyir, çıxaq gedək deyir İbn Yəmin gəlmədən. Deməli Rəna burada görür o cənazəni. Bəli. Sonra, Rəna deyir ki, bura ən yəni etibarlı yer olduğunu göstərir də İblisin onu qoyub getdiyi yeri. Hı. O Arif də deyir ki, Arif nə deyir orda? Burda durmaq olmaz deyir, Hı hı. qaçmalıyıq, Hı hı. vəhşətdən uzaqlaşmalıyıq deyir və, onlar uzaqlaşırlar ordan. Bəli. İblis də arxadan deyir ki, qaçmalısınız, əlbəttə uzaqlaşmalısınız deyir. Başqa cinayətlərə yaxınlaşmalısınız. Aha. Bu zaman İblis Eee, də deyir ki, siz siz məndən nə deyir qədər Aha. Mhm. Siz nə qədər məndən uzaqlaşsanız da deyir, uçub qaçsanız da yenə də birləşərik deyir, qarşılaşarıq. Hı hı. Biz ayrı olmarıq deyir, çünki biz, həmişə birik deyir. Bəli, içəri girir, qapağı endirir və üstünü həsrlə örtür. Bəli. Bu zaman İbn Yəmin qara çavuşla gəlir. Sonra nə olurdu? Bu zaman İbn Yəminin dialoqu var orada. Kimlə? İblisdən? Deyir, biz deyir, bu böyük qoca dünyadan deyir, ixlab edəndə deyir, sanki deyir, kiçik hiylədən deyir, acizdir deyir. İstehza və qəhqəhə burada gülür. Həbs edəcəkmiş deyir məni 3 sərsəri. Dur deyir, görək bu ədəbsizlərin, eee, anladaram ki, mən onlara bunların cürəti nədir. Burada 3 nəfər deyəndə yəqin bunlardan birini Arifi nəzərdə tuturdu, Vasifi nəzərdə tuturdu, bir də Rənanı nəzərdə tuturdu, düzdürmü? Bax 3-ü deyəndə Bəli. bunlar nəzərdə tutulur. Deyir, yaxşı deyir, hanı deyir bizim bu ixtiyar deyə soruşur. İblis də deyir ki, yoxsa əmrin mi var deyir. Deyir, dayanma deyir, get deyir, bu dəqiqə onu bura çağır, sözüm var ona. Qocanı nəzərdə tutur. Bu zaman qulübənin içinə girir. Girəndə Xavərin cənazəsini görür. Deməli, İbn Yəmin də Xavərin cənazəsini görür. Ah deyir, nədir Hı hı. deyir bu deyir, yanlış mı görür deyir mənim gözlərim. Bu zaman iblis yax tutub onu əlindəki silahla biri təhdid edir ki, bu cinayətdə yəqin bir Bu səbəb səbəbi var. nədir? Səncə deyir, bunun məhvinə səbəb kimdir deyir. Bu zaman iblis kəkələyir, bilmirəm deyir, əfəndim, xeyr deyir, əfsus, əfsus. Bu zaman bunun gözünə iblis kimi görünmürdü də, xidmətçi kimi görünürdü. Axı xidmətçi qiyafəsinə girmişdi. Bəli. Və deyir, indi deyir, bütün vəhşətlərə baisdir deyir, fəqət deyir. Amma deyir, kimdir? Yox, fəqət deyir, indi bütün vəhşətlərə deyir, kimdirsə deyir, bütün vəhşətlərə bais olandır deyir. Ortalığa bir sükut çökür. İbn Yəmin deyir, o xain, o rəzil kimdir görəsən? İblis də deyir ki, Rənaya uyan bir Bəli. səfildir bu adam. Hı. İbn Yəmin deyir, hardadır onlar? Bundan sonra İblis nə deyir? Orada deyir ki, onlar deyir burdan getdilər deyir, Hı indi hı. getdilər. Sonra İbn Yəmir də deyir ki, bu xəbər dəhşətlidir Bax bu deyir. xəbəri dəhşətli qiymətləndirir. Aha. Bu zaman ixtiyar gəlir, Xavərin cənazəsini görür və deyir ki, nə olub ona. Sonra çox məyus olur, cənazəyə yaxınlaşır. Titrək əlləri ilə öz qızını əllərinə götürür. Sonra Xavərə deyir ki, Mələk Xavərim, sənə kim qoydu, söylə mənə. Sonra yenə fəryad edir.
Və burada qaranlıq gecəsinin Fəridə, deməli qaranlıq gündüzünün qaranlıq gecəyə döndüyünü deyir. Əsla deyir, gözüm deyir fərq etmir deyir. Deməli burada Hı. qaranlıq deməli gecəsinin qaranlıq zülmətə qərq olduğunu qeyd edən obraz kimdir? İxtiyardır. Aha, bundan sonra nə baş verir? Sonra deyir ki, biz bütün insanları tərk edəkmi yoxsa? Deyir ki, tərk edərək deyir, bütün insanları məskən etdik deyir, fəqət ormanları. Yəni bütün biz insanlardan uzaq gəzib ormanlara sığındıq, düzdürmü? Bəli. Görməyək. Sonra Aha, yəni bizim sığınmağımıza da məqsəd odur ki, yəni biz bu vəhşilikləri görməyək. Bax, Arif də Allahdan əsərin əvvəlində onu göylərə qaldırmasını və insana ki, bu vəhşətliyi görməməsini arzulamışdı, düzdürmü? Bax, eyni məqam burada da var. Deyir, biz deyir, insanlardan uzaq ormanlara qaçdıq ki, deyir, insanlarda olan bu vəhşəti, bu vəhşiliyi görməyək. Bunlar ixtiyarın nisbidir. Eee Sonra qaçdığımız qəhri fəlakət izi buldu deyir, buldu nəhayət bizi. Yəni biz deyir, nə qədər qaçsaq da gəldi o bizi tapdı deyir. Ah deyir. Sonra nə deyir? Aha, ah gətir burada. Sonra sonra bəşəri xain adlandırır. Hı hı. Deyir ki, hər zaman deyir, bu yer üzü zülmü qusacaq, şəri qusacaq deyir. Hı hı. Mənsəbə dönüb deyir bütün kainat. Bu həyat deyir, qeyri çəkilməz deyir. Hı hı. Sonra da ətraf sakinlərinə baxaraq deyir, ey insanlığı təhqir edən vicdansızlar, vicdanı sönüklər deyir. Hı hı. Dəf olun deyir, məni rahat qoyun. Bəli. Sonra deyir ki, göyə doğru deyir ki, mənim sənə söyləyəcək sözlərim, Tanrıya deyir ki, ona deyəcək sözlərim var. Düzdür. Sonra yenə də xavərə fəryad Tanrı deyir edir. bu deyir, mənə deyir Tanrının yerini göstərin deyir. Mənim deyir ona söylənəcək sözüm var. Bu zaman aha, Sonra yenə Xavərin cənazə. cənazəsinə Aha. fəryad edir. Deyir ki, yavrum, mələk Xavərim. Sonra daha İxtiyar yenə ağlayır. Başqa heç Orada Xavərin orada dağınıq saçlarını qucaqlayır, yəni cənazəyə salır da. Titrək əlləri ilə onu oxşuyur, sönmüş gözlərini öpür, hərəkətsiz başını da qollarının arasına alır, göyə doğru başını qaldırır və eyni zamanda pəridə də ağır bir enmə başlayır. Yəni burada Xavəri, İxtiyarın Xavəri qucaqlaması ilə da 3-cü pərdə burada pərdə. yekunlaşdı. Belə. Bəli.